Qənimət bəy, əslində Ermənistan İlham Əliyevə minnətdar olmalıdır ki, elə siyasət apardı ki, Ermənistanın ərazi bütövlüyünə əlavə garantiyalar yaratmış oldu. Baxın, o 2021-ci ilin 10 mayındakı Zəngəzur koridorunu bizə diplomatik yolla verməsələr zorla alacağı bəyanatı səsləndi. Ondan sonra görün, Ermənistanın ərazi bütövlüyü necə möhkəmləndirilir. Əvvəlcə Rusiya öz gedişini elədi. Gümrüdəki hərbi bazanı böldü iki yerə. Bir hissəsini gətirib yerləşdirdi həmin Zəngəzurda. Yəni, Azərbaycanın dövlət başçısının təhdid elədiyi həmin o zolaq ki var bizim tarixi torpaqlarımız. O ərazidə artıq Rusiyanın hərbi bazasının bir hissəsi oradadır, yerləşib. Bu bir. Sonra, ötən ilin sentyabrında çox sərhəd döyüşləri oldu. O zaman biz dedik ki, bu heç nəyi dəyişmir. Nəyə görə biz 80-in üzərində İgidimizi, xüsusi təyinatımızı itirdik. Həmin döyüşlərdən sonra biz həm diplomatik müstəvidə pis vəziyyətə düşdük. Bu barədə əvvəllər danışmışıq, təkrarlamaq istəmirəm. BMT-dəki müzakirələr, Avropa Parlamentində, Avropa Şurasında, ATƏT-də, hər yerdə bizi suslu kimi demək olar ki, görməyə başladılar həmin o sərhəd münaqişəsinə görə. Və üstəlik Avropa Birliyi ondan sonra qərara gəldi ki, bir halda ki, Rusiya sülh prosesini sabotaj edir və sülhü sabotaj eləməkdən ötürü Azərbaycanla Ermənistan sərhəddində vaxtaşırı döyüşlərin yenilənməsini sponsorluq eləyir, onu dəstəkləyir. Biz o sərhəddi götürək nəzarətə, imkan verməyək ki, Azərbaycanla Ermənistan həmin o beynəlxalq tanınmış sərhəddə döyüşsünlər bir-birlərinə. Azərbaycana da Ermənistana da təklif olundu ki, bizim siyasi müşahidəçilər, mülki müşahidəçilər, onların silahı yoxdur, hərbçi deyirlər, heç kimə gəlib zərbə vurmayacaqlar, zərər törətməyəcəklər, haransa işğal eləməyəcəklər. Gəlsinlər, sizin Azərbaycan-Ermənistan sərhədinin hər iki tərəfində müşahidə aparsınlar və siz savaşmayın və biz kömək eləyək bununla ki, sülhə gəlin. Yəni, sərhəd toqquşmalarının qarşısı alınsın. O vaxtı mən dedim ki, Azərbaycanın həmin müşahidəçiləri öz ərazisinə buraxmaması səhvdir. Çünki onsuz da biz artıq Ermənistanı indi Azərbaycan hökuməti istəsə də ata bilmir. Çünki o tərəfdə Avropa müşahidəçiləri var və daha 2 il müddətinə mandat aldılar. Deməli, Azərbaycan tərəfindən Ermənistan ərazisinə atan olmayacaq. Amma birdən o tərəfdən atdılar bura. Onu kim görəcək, kim sübut eləyəcək, kim gedib Avropa Parlamentində, BMT-də, hesabat yayacaq ki, doğrudan da mən gördüm ki, Ermənistan tərəfindən Azərbaycanı atırdılar. Bilirsiniz, nəyi, nə zaman, necə eləməyi mən bilirəm deməklə deyil. Biraz növbəti addımları görmək lazımdır. Bax, bu Azərbaycan hökumətinin növbəti səhvi. İndi də Azərbaycanla hesablaşmadan, dedilər biz Ermənistan ərazisində müşahidəçiləri yerləşdiririk. Bundan bizdən heç soruşmadılar. Və baxın, indi Rusiya bundan çox qıcıqlanır. Rusiya niyə qıcıqlanır? Rusiya demir ki, orada gəlmiş qüvvələr Azərbaycana hansısa təhlükə törədər. Ona görə demir ki, o nə təhlükə törəcək? Mülki müşahidəçidir. Deyir ki, orada biz olmalıydıq. Orada kollektiv təhlükəsizlik müqavilə təşkilatının hərbçiləri olmalıydı, silahlı. Amma Ermənistan bizə xəyanət eləyib. Gedib Avropadan silahsız mülki müşahidəçilər gətirib sərhəddə. Və Azərbaycan düz deyir. Onları ora buraxmaq olmaz. Baxın, yenə də biz İlham Əliyevin yanlış siyasəti nəticəsində belə bir duruma düşdük ki, dünyanın gözündə yenə də bir tərəfdə Azərbaycanla Rusiya eyni görünür. Rusiya siyasi rəhbərliyi, həmin bax o Mariya Zaxarova bizə istinad edir. Azərbaycanın mövqeyinə istinad edib, qərbə qarşı mövqe qoyur ortalığa. Məhz Azərbaycanın mövqeyinə istinad edir. Deyir, siz Azərbaycanla gərək hesablaşasınız. Çox maraqlıdır. Özü Rusiyanın silahlı hərbçisini gətirib qoymaq istəyir ora. Amma deyir ki, orada Avropanın silahsız müşahidəçisi ola bilməz. Və Azərbaycan hakimiyyətinin mövqeyi ilə Rusiyanın mövqeyi bu məsələdə də üst-üstə düşür. Əslində isə sizcə, əziz həmvətənlər, özünüz düşünün. Azərbaycan-Ermənistan sərhəddində Rusiyanın silahlı qüvvələri olsa bizim üçün böyük təhlükə yaradar, yoxsa hansısa 15-20 Avropa ölkəsindən gəlmiş əli cibində heç bir silahı olmayan mülki müşahidəçilər hansı bizə təhlükə yaradar? Özünüz bir düşünün. Bizim əgər orada başqa bir Rusiyanın planı ilə hərəkət eləmək planımız yoxdursa, sülhün olması üçün bizim nəyimizə lazımdır ki, o sərhəddə biz yeni bir atışmalar olsun, bizim də övladlarımız itirilsin, şəhid olsun.
Biz onsuz da Azərbaycan dövləti olaraq qəbul etmişik. Bunu bəli, Azərbaycan hökuməti də qəbul edib. Biz də müxalifət olaraq qəbul edirik ki, beynəlxalq tanınmış sərhədlərə əməl olunmalıdır. Sərhədləri dünya ki tanıyır, o sərhədlərlə xəritələr qoyulacaq ortalığa, delimitasiya, ardınca da demarkasiya olacaq. Daha o sərhəddə vuruşmağın nə mənası var? Nəyə görə bizim gəncəzik övladlarımız təzədən qırılmalıdır orada? Ona görə də, baxın, həmin o müşahidəçilər nəyə görə gəldilər indi Ermənistanda yerləşdirlər? Çünki vaxtilə İlham Əliyev sərt siyasət apardı, bizi eşitmədi və indi güya Ermənistanı qorumaqdan ötürü həmin deməli müşahidəçilər gəlib oturublar Ermənistanda. İndi mən soruşuram. Avropanın 100-ə qədər siyasi müşahidəçisi Azərbaycan-Ermənistan sərhədində gəlib yerləşəndən sonra Ermənistanın ərazi bütövlüyü daha yaxşı müdafiə olunur, yoxsa daha əvvəl? Təbii ki, indi daha yaxşı müdafiə olunur. Çünki söhbət orada o 100 nəfər insanın gücü onun silahında deyil, onların heç sapançası da yoxdur. Onların gücü hazırlayacağı raportdadır. Bütün dünya onların raportu ilə hesablaşacaq. Ona görə də təbii ki, Azərbaycan hakimiyyəti istəsə də, hətta Rusiya tələb eləsə də bundan sonra özü də imtina eləyəcək, iştirak eləməyəcək hər hansı sərhəd münaqişəsində. Deməli, Ermənistan daha yaxşı qorunacaq mı? Qorunacaq kimin sayəsində? İlham Əliyevin vaxtı ilə yol verdiyi səhv siyasətin sayəsində. Ona görə mən ironiya ilə dedim ki, gərək Ermənistanın bir təşəkkür borcu var ki, İlham Əliyevə təşəkkür eləsin ki, onun siyasəti sayəsində indi Ermənistan daha yaxşı qorunur. Bu da hamısı deyil. Bəli, sizin də dediyiniz kimi, Avropa Yenidən Qurma və İnkişaf Bankı və bir sıra böyük Avropa dövlətləri birlikdə həmin Zəngəzurda, onlar sünük deyirlər, böyük bir layihə başladıblar o regionun inkişafı ilə bağlı. Çünki Paşinyan aləmə hay salıb ki, İlham Əliyev bizi təhdid eləyir, Zəngəzuru təhdid eləyir, burada cəmaat qalmır. Çıxıb gedirlər, bizə imkan yaradın, bu regionu biz inkişaf elətdirək. Onlar da deyirlər ki, biz bu regionun inkişafı üçün pul ayırırıq. Və indi pul ayrılıb, böyük miqdarda pul ayrılıb. Artıq həmin region inkişaf da etdiriləcək. O regionu biz nəyin ki tutası deyilik? Əvvəlcədən bilinirdi ki, bu sözü də danışır, bu cəmaatın milli hisslərini istismar eləməkdən ötürü pafosuna, populistcəsinə xalqın milli hisslərini istismar eləmək üçün danışır. Niyə danışmır? Niyə demir daha Zəngəzuru tutacağıq? Deməli ki, o məqsədlə idi. Amma əvəzində nə oldu? Nəticə, əziz həmvətənlər. Biz nəhayət siyasətə nəticəsinə görə qiymət verməyi hamılıqla qəbullanmalıyıq. Danışılan sözlə deyil məsələ. Real olaraq nəticələrinə baxmalıyıq. Bəli, həmin o Zəngəzur eyfariyası ona gətirib çıxardı ki, indi həmin Zəngəzurun inkişafı ilə bağlı Avropa Birliyi xüsusi proqram həyata keçirdir. Ermənistanın ərazi bütövlüyünün müdafiəsi ilə bağlı indi ora 100 nəfər siyasi müşahidəçi gəlir. ABŞ Kongresi Ermənistanın ərazi bütövlüyünə dəstəyini ifadə edir, spikerinin dili ilə bunu ifadə edir. Və bu tərəfdən də Rusiya deyir ki, mən kənarda qalmışam, özüm müdafiə edəcəm Ermənistanı. Siz kimsiniz ki, Ermənistanı müdafiə edəsiniz? Mən özüm müdafiə eləmək istəyirəm Ermənistanı. Nə oldu? Biz nə qazandıq? Həmin bax bu avanturist siyasətlə, bu uzağı görməyən siyasətlə, bu müəyyən qədər aldadılmış insanların milli hisslərini istismar edəmək məqsədi ilə danışılan o pafoslu çıxışlarla nə qazandıq? Deməli, ona görə də bilmək lazımdır ki, avtoritar hakimiyyətlər, bir nəfər tərəfindən idarə olunan hakimiyyətlər məhz nəzarətsiz olduqlarına görə, məhz kollektiv ağıldan məhrum olduqlarına görə tez-tez belə səhvlər edirlər. Baxın, biz hamımız bunu hər zaman demişik. Bütün avtoritar rejimlərin ən zahirən uğurlu görünəni Rusiyadakı putinizm idi. Sosial siyasətlər də bizdən daha yaxşı idi, beynəlxalq avtoritetləri də bizdən çox idi, daha qüdrətli idilər, hətta İlham Əliyev də deyirdi ki, vaxtı ilə ki, Putin məni satmaz. Gördünüzmü o Putin, o bir nəfərin idarə elədiyi siyasətin sayəsində hansı səhvə getdirdi? Kim buyurmuşdu onu, kim məcbur eləyirdi ki, bir il bundan qabaq 24 fevralda o 170 minli ordu ilə gedib 21-ci əsrdə qonşu, hətta qardaş xalq olan Ukraynaya o divanı tutsun, onun şəhərlərini raket atəşinə tutsun, dünyanın qabağında bütün beynəlxalq hüququ ayaqlasın və bu gündə indi Rusiyanın rejimi də məhv olur, elə özü də dövlət olaraq çox ciddi şəkildə şikəst edilir. Deməli, nə oldu? Səhv siyasət. Niyə görə bu səhv siyasət Rusiyanı bu gün dalana gətirib çıxardı? Çünki o səhv siyasəti cilovlayacaq bir qüvvə yoxdur. Baxın, bütün demokratik ölkələrdə
parlament var, müstəqil məhkəmə var. Onlar icra hakimiyyətini məhdudlaşdırırlar. Amma avtoritar ölkələrdə o bir nəfər ki, düşür qabağa deyir, mən hər şeyi bilirəm, onu məhdudlaşdıracaq heç bir qüvvə yoxdur. Və o səhv eləyə-eləyə gedir və xalqlar, millətlər də onun səhvinin ödəyə-ödəyə gedirlər. Ona görə də çox təəssüf ki, ötən müddətin ərzində Ermənistanın milli təhlükəsizlik baxımından qarantiyaları artıb, dünyadakı mövqeləri güclənib. Biz haqlı ikən, əzabkeş biz ikən, torpaqları işğal olunmuş, şəhərləri yerlə yeksan edilmiş, insanları hər cür zülmü yaşamış tərəf olu ola, bir çoxların gözündə artıq haqsız duruma düşmüşük. Nəyə görə? Səhv siyasətə görə. Və nəhayət, bu Ruben Vardanyan məsələsi ilə bağlı. İndi Azərbaycan hakimiyyətinin o muzlu yazarları yarışa giriblər ki, Bakı böyük qələbə qazanıb Azərbaycan hakimiyyəti ki, Vardanyan oradan çıxarılıb. Bizim sözümüzlə mi çıxarılıb? Əminsizmi buna siz bizim sözümüzlə çıxarılıb? Bizim sözümüz Rusiya üçün belə önəmlidirsə, 2 aydan artıqdır Azərbaycan bütün dünyanı qarşısına alıb bu Laçın dəhlizindəki aksiyayla. Nəyə görə xırda bir güzəşdə getmirsiniz Azərbaycan tərəfinə? Bax, Rusiya hakimiyyətinə mən deyirəm bunu. Nəyə görə? Yaxşı görürsünüz ki, müəyyən mənada sizi seçiblər də. Azərbaycanın milli maraqlarına zidd olsa da, Azərbaycan hakimiyyəti sizə sığınıb və bütün dünyanı alıb qarşısına. Heç olmasa imkan verərdiniz o koridorda bir skaner qoyulardı. Orada bizim sərhədçilər oturardı. Bütün dünyanı qarşımıza almışıq. Qoymadılar. Deməli, boş söhbətdir ki, Rusiya üçün Azərbaycan dövlətinin və hakimiyyətinin hansısa önəmi var ki, bizim hansısa sözümüzlə kimisi oradan götürüblər. İkinci tərəfi, biz niyə görə ayrı-ayrı şəxslərin üzərinə diqqətimizi cəmləməliyik ki? Nə fərqi var bizim üçün? Ruben Vardanyan yoxsa başqa bir Sabahlar, başqa bir Sarkisyan, başqa bir Daxil, başqa birisi. Nə fərqi var? Bax, bu günlərdə çox maraqlı və paradoksal bir vəziyyət gördük biz. Azərbaycan hökumətinə yaxın olan media Vitali Balasanyanı az qalırdı bizə Azərbaycan pərəz kimi təqdim eləsin. Mənim üçün nə fərqi var Vitali Balasanyanla? Həmin o Ruben Vardanyanın fərqi. Əksinə, Vitali Balasanyan konkret əli Xocalı qanına batmış. O qətliyanda iştirak eləmiş adamdır. İndi nə var, nə var? Kimlənsə salamlaşıb Azərbaycandan, artıq onun əli təmizləndi. Artıq Xocalı qanı onun əlindən təmizləndi. Yəni bu, ayrı-ayrı adamların məsələsini şişirtmək lazım deyil. İnstitutlaşmaq lazımdır ki, biz ümumiyyətlə bu Qarabağ məsələsi ilə bağlı orada olan vətəndaşlarımızın hamısı ilə köhnə, yeni vətəndaşlar, kim vətəndaşlığımız qəbul edəcəksə, biz onlara hansısa bir müəyyən hüquqlar yaradacağıq. Amma bu məsələni şəxslərə yox, institutlara bağlamaq lazımdır, ümumi şəkildə eləmək lazımdır. Yoxsa ki, indi məsələn, bu Ruben Vardanyanı mən haradan bilim ki, Rusiya 2 dəfə satmayıb? Axı, Ruben Vardanyanı bizim qədər elə Ermənistan hökuməti də istəmir. Axı, Vardanyan üçün onsuz da o milyarder adamdır, o komforta öyrəşmiş adamdır, o çətin vəziyyətdə yaşayan Qarabağda, orada hətta o dövlət öz ərəmlərində də dırnaq arası o qurumun başçısı olsa belə onun ambisiyalarını bu təmin eləmir ki, onun hədəfi Ermənistanda hökumət başına gəlməkdir. Görürsünüz, Ermənistan mediasında Rusiya pərəst media onu necə şişirdir. Onlar gördülər ki, Köçəryanla, Sarkisyanla alınmır, yeni bir sifət lazımdır. Vaxtı ilə bu Köçəryan, Sarkisyan mafiyası o qədər zülm eləyib ki, erməni xalqına. Hətta Paşinyanı nə qədər gözdən salsalar da, xalq istəmir də Köçəryanı, Sarkisyanı yenidən hakimiyyətə gətirməyə. İndi bu Ruben Vardanyanı gətirdilər əslində Qarabağda populyarlaşdırsınlar, əzabkeş obrazı yaratsınlar, fədakar obrazı yaratsınlar, sonra da aparsınlar onu Paşinyana rəqib eləsinlər. Məqsəd budur. Bəlkə Vardanyanın Qarabağdan götürülməsini və ümumiyyətlə Moskvaya aparılmasını biz bunu bir müddətdən sonra biləcəyik. Bəlkə Ermənistan hökumətinə satıb Moskva dırnaq arası. Yəni, onlarla razılaşıb ki, çox da bir mənalı şəkildə getməyin qərbə. Lavrovun gözü yoldadır. Gəlin, oturun, siz Moskvada danışıq aparın. Ceyhun Bayramovla. Axı, Ermənistan hə demir, Azərbaycan həmişə hazırdır Moskva görüşlərinə. Bəlkə Ermənistanı razı salmaqdan ötürü Ermənistana verilən rüşvətdir. Burada da Azərbaycan tərəfinə də deyə bilərlər ki, siz də daxildə istifadə edin ki, bizim sözümüzlə Vardanyanı oradan çıxardılar. Nəticə budur ki, Rusiya hegemon
olmaqda qalır hələ də regionda. Və Rusiya Brüssel masasına alternativi Moskvada formalaşdırmağa çalışır və bugünkü rəsmi mövqeyinə görə Azərbaycan hakimiyyəti bu prosesdə iştirak edir. Neçə müddətdir Moskva görüşləri ona görə alınmış ki, Ermənistan hə deyir. Azərbaycan hə deyir. Amma qərb deyir bəs. Qərb deyir ki, bir-birinizlə danışın. Necə istəyirsiniz, hansı formatda istəyirsiniz, danışın, bitirin bu məsələni. Sülh olsun, dayanıqlı sülh olsun. Həmin o Washington planı da bunu deyir. Heç bir muxtariyyətsiz, filansız, Qarabağın üzərində Azərbaycanın hüquqları təmin olunmaqla sülh olsun. Baxın görün, bir tərəfdə müharibə davam eləsin və bizim monopoliyamız olsun. Buradan bizim region əlimizdən çıxmasın deyən Moskva var, o biri tərəfdən isə heç bizsiz özünüz danışın. Hansı şərtlərlə istəyirsiniz, razılığa gəlin. Qırmayın bir-birinizi. Biz də gələk hər iki ölkənin inkişafına sərmayə qoyaq. Dayanıqlı sülh olsun. Region inkişaf eləsin, demokratiya olsun, azadlıq olsun deyən başqa bir tərəf var. Washington və Brüssel tərəfi. Əziz həmvətənlərim, hər şey o qədər çılpaqlığı ilə görünür ki, Azərbaycanın milli maraqlarını harada olduğunu görmək heç zaman indiki qədər asan olmuyor. Əvvəllər bəli, bulanıq suda balıq tutmaq istəyənlər çox idi. Suyu bulandırmışdılar, insanları çaşdırmışdılar. Bilmək olmurdu ki, kimin sözünü eşitmək lazımdır. Amma bugün çox aydındır məsələ. Ya Rusiyanın bu fitnəkar siyasətinin əlində vasitə olub, onun o batan gəmisində sən də batacaqsan, necə bugün Belarus batır, Suriya batır, yaxud da bütün dünyanın inkişaf elədiyi və bizim qardaş Türkiyənin də olduğu o böyük coğrafiyaya qovuşacaqsan, oradakı hüquq var, oradakı inkişaf var, oradakı investisiya var, oradakı perspektiv var, güc var, qüdrət var. Biz də orada olmalıyıq.